Azərbaycanda banklardan 500 dollardan artıq xarici valyuta, dollar almaq istəyənlər xüsusi anket forma doldurmalı olacaqlar. Fed.az xəbər verir ki, anket formada müştərinin adı, soyadı və identifikasiya göstəriciləri və yaşayış yeri ilə yanaşı, onun iş yeri, konvertasiya olunacaq vəsaitin mənbəyi və alınan valyutanın istifadə istiqaməti də göstərilməlidir. Başqa sözlə, dollar almaq istəyənlər dollar almaq üçün gətirdikləri pulun mənbəyini, haradan əldə etdiklərini göstərməli, eləcə də alacaqları dollar necə sərf edəcəkləri barədə məlumat verməlidirlər. Bundan başqa dollar alanlar iş yerləri və burada tutduqları vəzifəni də göstərməlidirlər. Xatırladaq ki, Azərbaycan Banklar Assosiasiyasının sədri Zakir Nuriyev bildirib ki, 20 min manatdan yuxarı məbləğlərdə də mübadilə məyyatlarında bankların daxili compliance qaydalarına uyğun olaraq müştəriyə bildirilir ki, bu əməliyyat haqqında məlumat Maliyyə Monitoringi xidmətinə göndəriləcək. Bu, indiyədək mövcud idi. Yeni qayda deyil. Eyni zamanda müştəri məlumatlarını təqdim edilmiş formada banka təqdim edəcəkdir və bu məcburidir. Bu qaydalar əvvəllər də mövcud idi. Heç bir yeni məhdudiyyətlər yoxdur. Banklar adi rejimdə valyuta əməliyyatlarını həyata keçirirlər. Hər zaman 20 min manata qədər olan əməliyyatlar məhdudiyyətsiz həyata keçirilib və keçirilir. 20 min manatdan yuxarı olan bütün nəqd əməliyyatlar üzrə məlumatlar banklar tərəfindən Maliyyə Monitoringi xidmətinə təqdim edilib və ediləcək.